Dünən Ermənistan Silahlı Qüvvələrinin bölmələrinin Basarkeçər rayonu ərazisindəki mövqelərindən Azərbaycan ordusunun Ermənistan-Azərbaycan dövlət sərhədinin Kəlbəcər rayonu sahəsindəki mövqelərini atəşə tutması nəticəsində şəhid olan Gizir Yaqublu Fərman Telmanoğlu doğulduğu Beyləqan rayonunda son mənzilə yola salınıb. Şəhidin ruhuna hürmət olaraq fəxri qaravul düzülüb və yaylı atəş açıldı. Şəhid Gizir Fərman Yaqublu böyük izdihamla Beyləqan rayonu qəhrəmanlı qəsəbə məzarlığında torpağa tapşırıldı. Dəfn mərasimində şəhidimizin ailə üzvləri, rayon ictimaiyyətinin nümayəndələri iştirak edib. Şəhid dəfn olunduqdan sonra Azərbaycanın bayrağı şəhidin əmsi Elman Yaqubluya təqdim olunub. Allah rəhmət eləsin. Şəhid Fərman Yaqublu atasının talihini yaşadı. Onun atası Tilman Yaqubov 1-ci Qarabağ müharibəsində 1994-cü il yanvarın 26-sında Füzuli istiqamətində gedən döyüşlərdə şəhid olub. Nə qədər ki atası orada yatırdı, torpaq qalırdı, göynüyürdüm. Amma elə ki torpağımız şükür Allah'a alındı. Mən bunlar ölməyib, bunlar yaşayır və daimə də cənnətlikdilər. Qardaşım 27 yaşında şəhid olmuşdu. İndi onun oğlu da Kəlbəcərdə 27 yaşında subaykən hələ evlənməmiş şəhid oldu. Yəni bu bizim ondan da qabaq obusu qardaşımın oğlu Yaqubov Həsən Hüseyn oğlu Şuşada o 44 günlük döyüşdən sonra o da yanvar ayında şəhid oldu. Bu bir ailədən 3 dənə şəhidimiz bu yenə də vətən bizimdir, torpaq bizimdir. Qeyd edək ki, ailənin tək oğul övladı olan Fərman Yaqublu 1993-cü ildə Beyləqan rayonunun Qəhrəmanlı qəsəbəsində anadan olub. Vətən müharibəsində iştirak etmiş Fərman Yaqublu Kəlbəcərin azad olunmasına görə medalı ilə təltif olunub. Şəlalə Qaşırnova, Vicay Cahangirli, ATV Xəbər.